İraqın müxtəlif ərazilərində yaşayan PKK terror təşkilatlarına aid şəxslərin, eləcə də Livan vətəndaşı Vartkes adlı şəxsin və digərlərinin Azərbaycana qarşı törətdikləri cinayət əməllərinə dair Baş Prokurorluqda toplanmış material əsasında araşdırma aparılıb. Araşdırmalarla PKK terror təşkilatlarına aid bir qrup şəxslərin 2016-cı və 2020-ci illərdə Ermənistanda və Azərbaycanın işğal olunmuş ərazilərində olan şəxslərlə cinayət əlaqəsinə girərək Azərbaycanın dinç vətəndaşlarına və antiterror əməliyyatlarını həyata keçirən silahlı qüvvələrinə qarşı Ermənistanın siyasi hərbi rejimi tərəfindən muzlu kimi istifadə edilmələri müəyyən edilib. Bundan başqa həmin cinayətkarlar birlik üzvlərinin xüsusi amansızlıq və ümumilli təhlükəli üsulla hərbi əməliyyatlarda iştirak etməyən dinç sakinlərə qarşı çox sayılı cinayət əməllərinə yol vermələri aşkar edilib. Qeyd edilən faktlarla bağlı Baş Prokuror tərəfindən Cinayət Məcəlləsinin 3-cü maddəsi ilə cinayət işləri başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Turan Ədalət, Baku TV.